Salam uşaqlar, hər vaxtınız xeyir. Deməli, mən sizə dil haqqında ümumi danışacağam, bir də yazı və onun növləri haqqında. Biz bilirik ki, dil insanlar arasında ən mühüm ünsiyyət vasitəsidir. Baxın, ən mühüm ünsiyyət vasitəsidir, yeganə ünsiyyət vasitəsi deyil. Çünki həmişə suallarda bu düşür. Yəni, insanlar ilk növbədə dil vasitəsilə əlaqə saxlayırlar və bir-birlərini anlayırlar. Dil insan cəmiyyətində yaranır və ondan kənarda mövcud ola bilmir. Bu daha çox dil haqqında, belə deyək də, üçüncü qrupların blok suallarında və s. rast gəlmək mümkündür. Məhz cəmiyyət daxilində yarandığına görə dil necə hadisədir? İctimai hadisə sayılır. Dilin yaranması üçün vacib olan şərtlərdən biri də insan orqanizminin fizioloji quruluşu və bugünkü vəziyyətdə formalaşmasıdır. İnsan orqanizminin şaquli, bilirik də, üfüqi və şaquli hansı vəziyyətdir. Şaquli şəklə düşməsi ilə danışıq üzvləri səs aparatı formalaşır. İnsanın dik yeriməsi və başın daim dik qala bilməsi danışa bilmək üçün şərait yaradır. Və biz bəzən görürük ki, şaquli vəziyyətdən enəndə, digər vəziyyətlərdə olanda, danışanda insan artıq səs sistemi dəyişir. Çünki biz daxili orqanlarımızın bir-birinin nizamlamasından asılıdır. Ağciyərlərdən gələn hava axını danışıq səslərinin tələffüzünü təmin edir. İnsan bədəni şaqili şəklə düşməsi əməklə məşğul olmaq üçün də şərait yaradır. Əməklə məşğul olmaq isə ən ali orqan olan nəyi formalaşdırır? Beyni formalaşdırır. Beləliklə, bir bioloji, yəni görürsünüz ki, bioloji, fizioloji insanın quruluşuna bağlı necə hadisələri cərəyan edir. Düşünən beyin məhsul olan şuur və təfəkkür yaranır. Şuurun yaranması ilə dil meydana gəlir. Yəni, dillə şuur məlum məsələdir ki, əlaqəlidir. Dilin və şuurun yaranması vahid ictimai bir proses hesab olunur. Dilin yaranması üçün fizioloji cəhətdən müəyyən şəkildə formalaşması vacibdir. Bu nə oldu? İnsan bədəninin şaqili şəklə düşməsi, danışıq üzvlərinin formalaşması, şuurun daşıyıcısı olan beynin inkişafı. Sual yarana bilər ki, heyvanlarda da tənəffüs orqanı və yaxud ağciyərlərdən gələn hava axını olduğu halda nə üçün onlar danışa bilmir? Məlumdur ki, heyvanlar bir-birini xəbərdar etmək üçün səs siqnallarını istifadə edirlər. Lakin heyvanlarda səs dili deyil, bu nə olur? İnstinkt sayılır. Yəni, heyvanların münasibəti instinkt vasitəsilə duya bilər. Dilin heyvanlar arasında yarana bilməməsi onlarda şuur və təfəkkürün olmaması ilə bağlı. Biz bayaq qeyd etdik axı, şuur və təfəkkür. Tutuquşunun danışığı şuur və təfəkkürlə bağlı olmadığına görə o dil hesab olunmur. Məhəmməd Füzulinin eyləsən tutiya, təlim, ədai, kəlimat, nitqi insan olur, amma özü insan ola bilməz. Bax, çox gözəl bir fikri var bu beytində. Yəni, deyir ki, tutquşuna təlim keçsən belə, öyrətsən belə, o dönüb insan ola bilməz. Çünki tutuquşunun şuuru və təfəkkürü yoxdur. Məsələn, dil yaranıb formalaşmasına, mühit və şəraitdə öz təsirini göstərir. Məsələn, valideynləri Azərbaycanlı olan, bax, əsas məsələ budur, situativ suallarda düşür. Valideynləri Azərbaycanlı olan bir körpəni Londondakı uşaq evində böyütsələr, həmin uşaq böyüdüyü dil mühitinə asılı olaraq öz doğma ana dilində, yox, ingilis dilində danışmalı olacaq. Deməli, dilin heç də irsi bağlılığı olmadı. Çünki ictimai mühit dedik axı biz, ictimai hadisədir. Dil irqi əlamətlərlə üzün, saçın rəngi, forması, gözün sifətin quruluşu, başqa zahir cizgilər bağlı olmadığı kimi irsi xarakteri daşımır. Nə deməli irqi, nə də irsi xarakter daşımadır. Yəni, bioloji varlıq kimi uşaq öz valideynlərin irqi əlamətə malik ola bilər, bioloji olaraq. Çünki bioloji hadisə deyil, axı dil. Ancaq dilin bunların heç bağlı yoxdur. Yaxud dilin valideynlərdən uşağa irsən keçməsi mütləq deyil. Əgər dilin valideynlərdən uşağa keçməsi mütləq səciyyəyə daşısaydı, onda ata anasından, körpə vaxtından ayrılıb yad bir dil mühitinə düşən insan yad dildə yox, öz doğma ana dilində danışmalı olardı ki, mən filan mühitdə böyümüşəm. Amma bu da baş vermir. Ona görə də dil ictimai hadisə hesab olunur. Dil insanlar üçün ən zəruri ünsiyyət vasitəsi olsa da, deməli, ən zəruri ünsiyyət vasitəsidir. Yeganə yox, zəruri ünsiyyət vasitəsidir. Cəmiyyətdə ünsiyyətə xidmət edən başqa vasitələr də var. Məsələn, musiqi, rəsm məsələləri, sənət növləri, yəni insan düşüncəsinə, davranışına görə
və bunların içində meydana gəlməsinə bəzi işarələr sistemi də ola bilər. Bunlar da müxtəlif jestlər, yəni əl-qol hərəkətləri, mimikalar, üz-göz hərəkətləri. Deməli, başqa ünsiyyət vasitəsi varmı? Bəli, jestlər və mimikalar. Lakin bu vasitə ünsiyyətdə, xidmətdə dilə köməkçi vasitə ola bilərlər. Yəni belə desək ki, bəzi insanlar dil vasitəsini anlamasa və onları jest və mimikalar vasitəsilə də onun belə deyək də məlumatın ötürülməsində dəstək ola bilər. Gəlin indi baxaq yazıya. İnsanlar səsli dillə ancaq səsin çata biləcəyi müəyyən məsafələrdə ünsiyyət saxlaya biliblər. Lakin müəyyən bir dövrdən sonra şuur inkişaf etdikcə, cəmiyyətdə mədəni göstəricilər müəyyən səviyyəyə çatdıqca artıq burada yazının meydana gəlməsi zərurəti başlayır. Və yazı səsli dilin norma ilə qavranışını təmin edən şərti işarələr sistemidir. Bugünkü yazıda hər səs bir işarə ilə, yəni hərflə ifadə olunur. Lakin bizim təsəvvürümüzdə olan hazırki yazı birdən-birə yaranmayıb. O, müəyyən bir mərhələlərdən keçəndən sonra indiki yazı halına gəlib. Məsələn, elə gəlin birinci baxaq əşyavi yazıya. Əşyavi yazıya baxanda insanların ilk yazılı ünsiyyəti əşyalar vasitəsilə olub. İlkin mərhələdə insanlar öz fikirlərinin ifadəsinə uyğun əşyalardan istifadə ediblər. Yəni bir fikri çatdırmaq üçün qarşı tərəfə fikir ifadə biləcək əşyalar göndəriblər və qarşı tərəfə əşyaları uyğunlaşdıraraq və o fikri özlərinə götürüb. Məsələn, İran hökmdarı Darı ulu babalarımız İskitlərin üstünə hücum edərkən onlardan belə bir məktub alır. Deməli, məktub alır. Həmin məktubda İskitlər bir qabın içində canlı quş, sıçan, qurbağa, onların yanına 5 dənə ox göndərmişdilər. Farslar bu məktubu oxuya biliblər. Ey farslar, siz quş kimi göydə, sıçan kimi yerdə, qurbağa kimi suda gizlənə bilmirsinizsə, bu oxlardan da gizlənən canınızı qurtara bilməyəcəksiniz. Beləcə də artıq bizim nağıllarımızda da bunları görə bilərik. Bu bizim birinci yazı növümüzdür, əşyavi yazı. İkinci olacaq nə? Şəkli yazı. Buna biz nə deyirik? Piktoqrafik yazı. Zaman keçdikcə şuur inkişaf edir, bir mədəni səviyyəyə gəlib çatır. Artıq insanlardan şəkillərdən, picture ingiliscəsində də var da, bu istifadə ediblər. Məsələn, ayaqqabı dükanının vitrinlərində və qapısında ayaqqabı şəkli olub. Deyiblər ki, yəni burada ayaqqabı satılır. Çörək dükanının qabağında çörək şəkli, meyvə tərəvəz, meyvə sexinin qarşısında meyvənin şəkli, məişət avadanlıqlar qabında onun şəkli. Yəni şəkildə nədirsə, onun arxasında yatan da o olur. Niyə bunu deyirəm? Çünki fikri yazıda artıq vəziyyət dəyişəcək. Biraz da təkmilləşəndən sonra artıq fikri yazıdan, ideoqrafik yazıdan istifadə edirlər. Yəni onun sən baxıb görürsən ki, o material nədirsə tam o olmur. Arxasında başqa bir məna yatır. Məsəl üçün, yol hərəkəti qaydalarının tənzimi işıqforlar. Orada var ki, yaşıl, biz bilirik rəngdə, sarı, bir də qırmızı. Hərəsinin arxasında bir məna yatır. Yaşıl keçməlisən, qırmızı dayanmalısan, sarıda hazırlaşmalısan və s. Aptekin qarşısında kasaya salmış ilan şəkli. İlan nə olur arxasında? Yəni burada ilan zəhərindən dərman hazırlanır. Amma ilan belə deyək də, ilan bağı falan, balığı falan satılan yerdə o şəkil olsaydı, demək bu şəkil yazı olardı. Və yaxud da ki, nəqliyyat yolunda qoyulmuş nida işarəsi nəsə məna bildirir. Gerbin üstündəki şəkillər, dövlət bayrağı rəngləri, qara geyim, yas bilməsi, səmənin bahar rəmzi olması. Baxın, bunların hər birinin arxasında bir məna yatır. Və yaxud Azərbaycan dilində, baxın, işarələr, kökün işarəsi, şəkilçinin işarəsi, cümlə üzvlərinin işarələri, budaq cümlənin nöqtə, vergül, nida, bunlar hamısı işarə riyaziyyatda, formalar və s. və alaxır. Bunların hamısı nədir? İdeoqrafikdir. Arxasında məna yatır. Və amma burada nə deyir bizə? İndi məsələn bunu bir-birindən ayırmaq, elə mən dediyimdir səhv etmirəmsə ki, şəkli yazı ilə ideoqrafik yazını bir-birinə fərqləndirmək. Məsələn, bir nümunə verir ki, şəkli yazıda göz şəkli, günəş şəkli, it şəkli, baş şəkli, başı bildirir. Düzdür? Fikri yazıda isə göz şəkli görməyi bildirir, işıq, səadə, düşüncə, yol kəndi lövhə üzərində qaşı, bıçaq və çəngəl şəklinin olması fikri yazıdır. Yəni, yol gedən yolcu qabda yeməkxana olması fikrini çatdırır. Yəni, əgər sən olduğu kimi baxırsansa, olduğu kimi şəklin arxasına eyni şey yatırsa, bu şəklidir. Yox, əgər bir ideya yatırsa, artıq bu ideoqrafik yazıdır. Məsəl üçün, ata hərbi xidmətdə olan oğlan bağlama arasında kiçicik dövlət bayrağı, sərhəddi xidməti göstərən dövlət xəritəsi, qılınc və qalxan göndərsə, bu əşyavi yazı hesab olunacaq.
Yəni dövlət bayrağını uca tut, sərhədinin bütövlüyünü qoru anlamı kimi oxunacaq. Fikri yaz desə, bayraq dövlətin rəmzi, xəritə dövlətin bütövlüyü, qılınc və qalxan isə dövlətin müdafiəsidir anlamını. Yəni hərəsi öz ayrıca anlamını verməli. Amma birləşdirib ümumi bir anlam gətirdiksə, bu artıq əşyavi yazı olacaq. Hərfi fonoqrafik yazıda ki, nəhayət yazının ən mükəmməl və ən çevik forması isə nə oldu? Hərfi fonoqrafik yazı meydana gəldi. Bu yazıda yalnız bütöv söz yox, həm də ayrı-ayrı səslər oxunur. Orxon Yenisey hövzələrində tapılmış qədim türk əlifbası hərfi yazı nümunəsidir. Hazır dünyanın hər yerində hərfi yazıdan istifadə olunur. Hərfi yazının ilk mərhələsində bir neçə səsi, bir işarələr sistemi, bu da heca, sillabik yazıda deyirlər, birinci yaza. Qədim Misirlilər, Assuriyalılar heca yazısını istifadə edirlər. Bugün hərfi yazı ilə bərabər şəkli və fikri yazılardan da müəyyən qədər istifadə olunur. Dünyada ilk yazı ağac, metal, daş üstündə oyma şəklində olmuşdur. Bu qədər uşaqlar. Növbəti dərsimizdə isə mən sizlərə normalar, fonetik norma, leksik norma, qrammatik norma və onlara aid olan məsələləri izah edəcəm. Sağ olun, salamat qalın.